ifadə etmək istəyirəm. Sizin yaxınlarınız torpaq uğrunda, vətən uğrunda həlak olmuş şəhidlik zirvəsinə yüksəlmiş. Allah bütün şəhidlərimizə rəhmət etsin. Gördüyünüz kimi bu bulaq buna açılır. Şəhidlərimizin başı əyrək. Allah bizə əmi qazilərimizə şəfa versin. Və mən bu bulaqda hər kəsin əməyi olan əlləriniz, qollarınız var olsun deyirəm. Çox sağ olun ki, sizlər belə şəhidlərimizi yada salırsınız və qulaqdan biz istəyərdik ki, bu bulaqda hər bir kəsin bir əməyi olmuşdur və xətim eləyib danışasınız. Buyurun. Mən Babayev Coşkun Şakiroğlu bu bulağı çiymişəm. Yəni Elnur Stoluq, Vaqif Stoluq işləyənlər bunlar olubdur. Əziyyətlər olubdur. Allah cəmi şəhidlərimizə də rəhmət eləsin. Bu qədər. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirik. Siz də özünüzü təqdim eləyin. Buyurun. Qasımov Rizvan Əkbəroğlu, ikinci şəhid qardaşı. Yəni mən bugün şəhidlərimizin qarşısında baş əyirəm, ruhları qarşısında baş əyirəm. Çox təşəkkür edirəm bu bulaq Şakiroğlu Babayev tərəfindən inşa olunub. Coşkunun atası da vətən uğrunda, Qarabağ uğrunda, 1-ci Qarabağ müharibəsində iştirak eləyir. Coşkun yəni bu adımı atıb biz nə tərkin şəhidlərimizlə, nə tərkin Qarabağ qazilərimizlə, vətən uğrunda döyüşən oğlanlarımızla fəxr eləyirik. Bugün Coşkun kimi oğlanlarla da fəxr eləyirik ki, belə işləri görürlər. Sizə də çox təşəkkür edirəm ki, bugün şəhidlərimizi yadır. Tanıyırsınız və tanıyırsınız. Buyurun, siz də bir çəkmə. Mən deyəm, axşam deyəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, yerdə qalanın canını sağ eləsin. Allah coşqunda canına dəyməsin ki, bu şəhidimizin burada bulağını titirib, hər gəlib keçən bir səkən su içib Allah rəhmət eləsin deyir. Şəhidində qardaşı ilə Laçında 92-də, 93-də bir yerdə xidmətdə olmuşam. Allah prezidentimizə də dəyməsin. Amin, çox sağ olun, təşəkkür edirik. Allah bütün şəhidlərimizə, qazilərimizə, hamısının canın, ölənlərə can sağlığı, qalanlara Allah rəhmət eləsin. Çox sağ olun, qardaşım, təşəkkür edirik. Mən bir fikir də qeyd edəcəm burada, mən də təşəkkürümü bildirəm Coşkun Şakiroğluna bu inşa üçün, bu bulaq üçün. Bu bulaqdan hər su içən bütün şəhidlərimizi xatırır. Təhsil səfahiyyəti yox, cəmi şəhidlərə rəhmət. Yəni bu elə bir magistral yoldur ki, buradan gediş gələn çoxdur. Daim şəhidlərimiz yad olunur. Və bir də bura Yenidaş kəndidir. Qeyd edəyim, Yenidaş kənd ərazisində bizim 90-cı illərdən şəhidlər üçün abidəmiz var idi o dövr üçün. Amma indi o abidə yenilənir. Çox gözəl şəkildə, böyük bir layihədir. Çox istərdim ki, bir gün gələsiz elə o şəhidlər abidələrində çəkiliş edəsiniz. Qeyd edirəm, dövlət layihəsi deyil, sadəcə olaraq kəndimizin o imkanını vətənpərvər oğlanlarının təşəbbüsü ilə rəyəl gəlmiş bir şeydir. Yəni, hər birimizin borcumuzdur bu işlər. Bu vətənə xidmət eləməkdir, bu vətəni sevməkdir, bu vətəni qorumaqdır. Bu da bizim hər birimizin bir vətəndaşlıq borcudur. Sizin də o cümlədən bir vətəndaşlıq borcumuzdur ki, bu işləri görürsünüz. Təşəkkürlər, Allah razı olsun. Mən buradan operator dostum İlham bəyə də təşəkkür edirəm. Çəkir üçün, var olun. Sağ olun, təşəkkür edirəm.
təşəkkür edirik. Bəli, hər bir vətəndaşın borcudur ki, hər bir şəhidimizin, hər bir qazimizin, hər bir mən deyərəm ki, o müharibədə belə yarım saat nəysə bir iştirak eləməsi o münasibətlə, bəli, bizlər hər birimiz onların qarşısında baş əyirik deyərəm. Nəinki borcumuzdur, qarşılarında baş əyirəm. Çox sağ olun, təşəkkür edirəm mən sizlərə. Sağ olun, bəli, vətən var olsun. Qarabağ Azərbaycandır. Olsun Azərbaycana. Qanlı səkilərdən axışlarını Güllərə qərq olmuş başdaşlarınız Namusun qeyrəti daşır Dünyanı heyrete salan oldunuz Azadlık odunda yanan oldunuz Köçü büreklerde kalan oldunuz Unutmak olar mı sizi şehirler Dünyanı heyrete salan oldunuz Azadlık odunda yanan oldunuz Keçi büreklerde kalan oldunuz Unutmak olar mı sizi şehirler Unutmak olar mı sizi şehirler Salam, salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkomandan İlham Əliyev şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqəti əbədi olduğu kimi Bərdə rayon icra başçısının da qayğı və diqqəti danılmazdır. Mən Vəliyeva Rubabə Hüseynqızı Cəmiyyət və İctimai Nəzarət İctimai Birliyinin rəhbəri olaraq İnforum Xəbər kanalının rəhbəri Azər Xudayaroğlu Kazımovla birlikdə əməkdaşlıq edərək şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqət göstərir və bu kimi ailələrdə oluruq. Belə ailələrdən biri də Bərdə rayonunun Yeni Daş kəndində yaşayan şəhidimiz Sümbətov Səfayət Əladdin oğludur. Biz bugün ailəsini ziyarət etdik və şəhidimizin məzarını ziyarət etdik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Şəhidimizin anası Demək, şəhidimizdən hardasa 14 gün əvvəl Şövkət xanım rəhmətə getmiş. Allah rəhmət eləsin, ruhu şad olsun. Və 14 gündən sonra şəhidimiz, Səfayət qardaşımız 30 ilə yaxın olan torpaqlarımızı işğaldan azad edərkən Şəhid olub, şəhidlik zirvəsinə ucalmışdır. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Və mən istəyərəm ki, burada bizim şəhidimizə demək xalası siz bir ana yoxdur. Yəni, mən belə deyərdim ki, ana əvəzi olaraq bu xalaya söz verək. Şəhidimizin xalasına danışasınız, buyurun, bir ana kimi. Mən istərdim ki, şəhidimizin atası da yoxdur da səhv eləmirəmsə. Allah rəhmət eləsin. Buyurun, bir ana kimi şəhidimiz haqqında siz danışın, buyurun. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, yerləri nurla dolsun. Bizim balalar da belə, hamısı bizim balalar, cəmi şəhidlər, hamısı bizim balalar. O ata anasını yola sala bilmədi, döyüşdə oldu. 2 günü gəldi, icazə alıb gəldi, sonra getdi.
Dedi görüşək, amma bir də görüşə bilmədik. 14 gün sonra özünü mərasim oldu. Bu ağrı acı ilə biz yaşayırıq. Allah cəmi şehitlərimizə rəhmət eləsin. Cəmi əskərlərimizi, qazilərimizi qorusun. Prezidentimiz Allah qorusun. Elimizin, obamızın üstündən əskik eləməsin. Fəxr eləyirik, səfayətlə fəxr eləyirik. Artıq danışaq. Çox sağ olun, təşəkkür edirik. Nəinki siz, bütün Azərbaycan xalqı Səfaya kimi qardaşlarınızdan fəxr edirik. Ruhun şad olsun qardaşım. Buyurun, siz də özünüzü təqdim edin. Qardaşımız haqqında biraz danışın, buyurun. Mən Seymur İsmailov, Səfayətin əmsi oğluyam. Qapı bir qonşuyam. Uşaqlığımızda bir yerdə keçib. Düzdür, mən ondan biraz böyük olsam da yenə yoldaşlığımız olub, həmişə köməkliyimiz olub bir-birimizə. Qoçaq uşağıydı, qormaz uşağıydı. Nə deysən, çəkinməzdi. Hər qorquya, nə bilim, çətinliyə girən uşağıydı. Elə döyüşə getməmişdən qabaq da, bir-iki ay qabaq elə deyirdi ki, mən könüllü yazılacam. Nə bilim, sonra belə oldu ki, maxı oldu. Getdiydi, heç bir ay idi. Elə bir ay ərzində döyüşdə ilə birinci şəhid oldu. Allah rəhmət eləsin. Bütün şəhidləri Allah rəhmət eləsin. Mənim də bir evladım var idi, oğul evladım. O da şəhid olubdu. Ona görə mən onu bu yoldan çəkindirmək istədim. Dedim ki, bala, mənim nəvələrim atasız qalıbdı. Sən getmə bu yolu. Dedi, yox Ayxan, nə danışırsan? Hər bir dokumentimi yazıb vermişim. Özüm getməliyəm. Amma getdi, bir də dönmədi geri. Biz Səfayətlə fəxr edirik. Elə iki doğulanlarla fəxr edirik. Başımızın ucalıqları damızı. Fəxr edirik elə bir oğlanlarla. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Cəmi analara da səbr versin, dözüm versin. Kimin balası var onların balalarını böyütsün, kiminin yoxdur yenə də Allah səbirlərini versinlər. Allah cəmi cümlə cəhanımızı qorusun. Cəmi bizi qoruyanları Allah qorusun daimi. Mənfur düşmənə də Allah nəhlət eləsin. Bizi kimi analar ürəyi yaralı, gözü yaşlı qalıblar. Yenə də Allah cəm əskərlərimizi qorusun, prezidentimizi qorusun, fəxr eləyirik belə oğlanlarımızdan. Sağ olun. Amin, çox sağ olun, təşəkkür edirik. Və şəhidimizin qardaşı Elşad olursunuz da, buyurun, siz də biraz şəhidimiz haqqını. Səbəyədə rəhmət eləsin. Bütün şəhidə rəhmət eləsin. Qasım Rizvan Əkbəroğlu həmkətçimdir. Şəbahət həqiqətən də qəhrəman olan idi. Mən anasının yas yerində görüşdüm onunla, mən bilmirdim o təzədən hərbiyə qayıdıb. Bizim vəziyyətimiz onun nətərdir. Yəni, didəmi, təlimlər keçirir. Kəş müharibə başlasın, torpaqlarımızı azad edir. Dedi, elə bir təlimlər keçirlər ki, yəni, əgər müharibə başlasa, biz torpaqlarımızı azad eləyəcəyik. Yəni, o, mən həmin müddət onunla ruh yüksəkliyim. Yəni, istəyələdim ki, bu insan ancaq vətən uğrunda, torpaqında can atırkən, yəni, torpaqlarımız azad olunsun. Elə oğlanlarımız çox idi. Amma bir şey də qeyd edim ki, siz bundan əvvəl Şəhid Qazaqlar kəndinə getmişdim, şəhid. Şəhidin atası Vüqar. O da 1-ci Qarabağ müharibəsində iştirak etdi. Həmin şəhidin atası. Mənim bölümdə olub, mənim bölümdə komandım. Şəhidin qardaşı Azad. O da mənim bölümdə olub. Bizim şəhidlərimizin, qazilərimizin bu vətən müharibəsində iştirak edənlərin əsəriyyətinin
qardaşları və ataları, əmələri, oğulları birinci Qarabağ müharibəsində iştirak edənləri idi. Yəni mən bu gün fəxr edirəm ki, şəfaət kimi, yəni bizim o qazilərimiz kimi, oğullarımız var. Mən inanıram ki, gələcəkdə daha da bundan yüksək yanı olacaq. Ona görə ki, bu oğlanlar tarix yazdı. Bu oğlanlar gələcək nəsilimizə sübut elədi, göstərdi ki, xalqımızın belə qəhrəman oğlanları var. Nətəki 92-ci ildə, yəni 91-ci ildə bizlər döyüşürdük, indiki bizim şəhidlərimizdəki qazilər, yəni ondan dərs verdilər. Bugün qələbəni çaldılar. Mən inanıram ki, gələcəkdə bundan da vətənpərvər bizim gənclərimiz yetişəcək. Yəni əsas o gün vətənimizi, torpağımızı qoruya bilir. Bugün də var, elə oğullarımız var, şəhidlərimizin ruhu qarşısında yəni şəxsin diz çöküb baş əyirəm. Qazilərimizin qarşısında baş əyirəm. Şəhidlərimizin atalarının, analarının, əzizlərinin qarşısında baş əyirəm. Mən sizə çox-çox təşəkkür edirəm. Bax, bugün görün neçə bir şəhid ailəsinə gedimsiniz. Bugün axşam tağdır, bugün də buradasınız. Yəni siz də əziyyət çəkirsiniz. Çox sağ olun, təşəkkür edirəm. Çox xoş gəlmişsiniz. Sizə təşəkkür edirik bu diqqətiniz üçün, şəhidlərimizə qayğınız üçün, şəhid ailələrinə qayğınız üçün. Hər bir şəhid ailəsi bir müqəddəs ocaqdır. Bu xalq, bu dövlət belə qəbul edib və bizlər də bu müqəddəs ocağın bir günləri qonağıyıq, kəndin üzvləri olaraq, dost olaraq, qazi olaraq və sizlər də çox sağ olun, bir daha təşəkkür edirik. Allah cəm şəhidlərimizə rəhmət eləsin, qəhrəmanlarımız var olsun, bu günləri o qazilərimiz, müharibə iştirakçılarımız ki var, hər birinin ömür boyu boşdur. Çünki bizə azad yaşamağı, vətənin azadlığını təmin ediblər. Təbii ki, qeyd olundu da, Ali Baş Komandarımız var olsun, ordumuz var olsun. Vətənə keşik çəkib, oyaq olmamsansa, bir şiir də səsləndirəcəm, mərhum vətənpərvər Sərraf Şuraya'dan bir şiir də səsləndirəcəm. Vətənə keşik çəkib oyaq olmamsansa, düşməni susturacaq yaraq olmamsansa, el obaya dar gündə dayaq olmamsansa, elin üstünə qayğın azarın niyə düşsün? Bir qəlbin isitməyən odun közün yoxdursa, quru təsəlli üçün şirin sözün yoxdursa, bu torpağın üstündə əgər izin yoxdursa, bu torpağın qoynuna məzarın niyə düşsün? Bu torpağın qoynundan məzarımız düşmək üçün bizim borcumuz ki, vətəni sevək. Bir vətəndaş olaq vətən üçün. Və səfayət də və səfayət kimi minlərlə vətən oğulları, şəhidlərimiz də məhz o amalla, o arzu ilə, o ideya ilə, o şüarla da vətəni qorudular, şəhid oldular, şəhadətə qovuşdular. Allah onların o dünyalarını versin. Və bizə bir sevinç yaşatdılar, bizə bir azadlıq yaşatdılar. Noyabr ayında o qələbə ilə və bir şeyi də səsləndirəcəm, vaxtı çox Allah'ım. Təbii ki, o qələbədən də danışmaya bilmərik. Çünki onların şəhadəti biz o qələbənin sevincini yaşatdı. Bayram ayı deyərik, noyabra, bu aya, bu ay bizi tanıtdı qalib təki dünyaya. Qala, səngər, qurmayır, qaçır düşmən, durmayır. Sevincindən sığmayır yerə, sevincimiz sığmayır yerə, göyə, səmaya. Alındı torpağımız, gözəl Qarabağımız, üç rəngli bayrağımız sancılıqdır Şuşaya. Şuşaya sancılan bayrağımız Qarabağa sancılıq demək. Qarabağda bayrağımız, o üç rəngli bayrağımız əbədə dalğalansın inşallah. Var olun, Allah rəhmət eləsin. Demək, şəhidimizin qardaşı Azad bəy, Azad bəy, istəyərdim ki, şəhidimiz haqqında bir şəlmə danışasınız. Buyurun. Çox sağ olun, Rubaba xanım. Yenə də zəhmət çəkirsiniz, əziyyət çəkirsiniz, gəlirsiniz, bu şüara dəstək olursunuz, bizim şəhidləri dəstəklisiniz. Allah cəmi şəhidlərimizin ruhunu şad eləsin. Onlar çox böyük zirvəyə uzaldılar. Belə deyək də, yəni Rizvan Akşin, mən özüm döyüş, Qarabağ uğrunda gedən döyüşlərdə fəal iştirak eləmişik. Bayaq dediyim kimi, 4 il 5 ay mən Açında, Kəlbəcərdə, Ağdərədə, Füzulidə,
Cəbrəlin Cocuq Mərcanı, Böyük Mərcanın şəhətlərində fəal iştirak eləmişəm. Mən o zirbəyə uz ola bilməmişəm. Bugünkü gündə də Allah şəhidlərimizin ruhunu şad eləsin. Allah qazilərimizə dəyməsin, Allah prezidentimizə dəyməsin. Bu ağır acını üstümüzdən götürdü. Fəxr edirəm belə qazilərimizlə, belə şəhidlərimizlə. Allah yenə də cəm şəhidlərimizə rəhmət eləsin. Allah prezidentimizə dəyməsin, Allah qazilərimizə dəyməsin. Allah sizlərə də dəyməsin. Çox sağ olun, minnətdarım. Təşəkkür edirik. Və mən istəyərdim ki, bizim şəhidimizin qardaşının balası Muraz oldu adını, hə, nə gözəl. Bax, sən Səfayət əmi haqqında nə deyə bilərsin? Mən deyə bilərəm ki, mənim evim şəhid olubdur və qəhrəmandır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mənim əmim qəhrəmandır ki, nədir, Qarabağı obis əskərlərimizlə bərabər işğaldan azad elədi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sağ ol. Mən əmrə fəxr edirəm ki, mənim qəhrəmandır. Şəxsən mən də səninlə fəxr edirəm ki, mənim belə gözəl balam var, şirin balam var. Sağ ol, biz də səninlə fəxr edirik. Və Muraz, bütün Azərbaycan xalqı əmiylə fəxr edir. Sağ ol, təşəkkür edirəm. Nifrətə çevrindi baxışlarınız. Demək istəyirdiniz, buyurun. Mən bir daha sizə təşəkkür edirəm. Şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Siz bugün elə bir kəndə gəlmişsiniz ki, elə bir ocağa gəlmişsiniz ki, yəni Allah sizləri var eləsin. Bu kəndin birinci Qarabağ müharibəsində 250-dən çox döyüşçü olub. Və qaşqınlarından bir yerdə 18 şəhidi var kəndin. 25-dən artıq Qarabağ qaşısıdır. Yəni belə götürəndə bu kəndin hər bir ailəsinə bizim döyüşçü düşür. 92-ci ildə, 91-ci ildə bu kənddə 350-yə kimi ev olub, yəni ailə olub. Amma 250-dən çox döyüşçüsü olub. Bizim şairlarımız da bizlə bərabər səngərdə yatırdı. Sərraf Şürgəməlli. Bir neçə qəhrəmanlarımız haqda, döyüşçülərimiz haqda, qazilərimiz haqda da kitab yazıb. Yəni bu kənd belə götürəndə bütün ailəvi Qarabağ uğrunda gedən döyüşlərdə iştirak edirdi. Vətən müharibəsində 70-dən artıq bizim vətən müharibəsində iştirak edən qəhrəman oğlanlarımız vardı. Biri də bu Şəfaət idi, şəhid oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin, şəhidlərimizin qarşısında baş əyirəm. Yəni bu kənd Göyçə mahalından gəlmiş, Göyçə mahalının daş kəndindən gəlmiş, yəni əhalidir. Ona görə də bunlarda istək var. Kim? Bütün torpaqlarımızı azad eləyək. Bizim aqsaqqallarımız da, bizim ağılçəklərimiz də bizə həmişə deyir ki, düşmən erməni bizim torpaqları yəni zəbd eləyək. Tarixə. Biz də yəni ki, bugün düşmənə qarşı böyük nifrət var. Kim? Biz torpaqlarımızı azad eləyək. İnşallah gələcək tarixdə göstərər ki, bütün torpaqlarımız azad eləyəcək. Göyçən mahalıdır, Zəngəzurdur, yəni bütün torpaqlarımız azad eləyəcəklər. Mən bir daha sizə təşəkkür edirəm. Var olun. Sağ olun. Biz sizə əsl təşəkkür edirik. Və mən bir daha vurğu almaq istəyirəm ki, şəhidimiz Səfayət. Demək, ailədə 4 qardaş olurlar. Ata, anası rəhmətə getmişdir. Və bunu yenə də özümə borc bilirəm ki, anası Şövkət xanım 14 gün əvvəl, şəhidimizdən əvvəl rəhmətə gedir. Ruhu şad olsun. Və bizim şəhidimiz ailəlidir, 2 övladı vardır. Hal-hazırda, yəni burada yoxdur. Biz bugün şəhidimizi ziyarət elədik. Ata-ana ocağı olan bu qapını döydük, məzarını ziyarət elədik. Ruhun şad olsun, şəhidim. Şəhadətin mübarək olsun bugünkü gündə. Və mən Vəliyeva Rubabə Hüseyin qızı Cəmiyyət və İctimai Nəzarət İctimai Birliyinin rəhbəri olaraq
İnforum Xəbər kanalının rəhbəri Azər Xudayaroğlu Kazımova təşəkkür edirəm. Bu sənətli filmi çəkməkdə, mən hər bir çəkilişimdə bunu deyirəm. Çox sağ olsun Azər müəllimi. Şəhidlər heç zaman ölmür. Şəhidlər hər zaman ürəyimizdə, qəlbimizdə yaşayırlar. Allah cəmi şəhidlərə rəhmət eləsin, ruhları şad olsun. Səfayət qardaşımız da içində. Bəli, 30 ilə yaxın olan biz həsrətdə olduğumuz Qarabağımız, torpaqlarımız işğaldan azad oldu. Düzdür, bir qismi qalsa da biz bugün azadıq. Mən deyərəm ki, torpaqlarımıza azad addım atırıq. Və hər bir şəhidimiz üç bayraq üçün vuruşmuşdur. Üç bayraq üçün qanını tökmüşdür. Və üç bayrağa öz qanları ilə torpağı yumuşdur. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhu şad olsun. Cəmi şəhidlərin ruhu qarşısında baş əyirik. Çox sağ olun.